Abşeron rayonunda ümumili lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunan silsilə tədbirlər davam etdirilir. Abşeron rayon icra hakimiyyəti, Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatı, Abşeron rayon Gənclər və İdman İdarəsinin və Abşeron rayon Heydər Əliyev mərkəzinin birgə təşkilatçılığı ilə reallaşan şahmatçılar arasında təsnifat turnirinin qaliblərinin mükafatlandırma mərasimi keçirilib. Abşeron rayon Heydər Əliyev mərkəzinin reallaşan mükafatlanma mərasimində çıxış edən Abşeron rayon icra hakimiyyəti başçısının mavini Gülnar Rəhimova yarış iştirakçılarını rayon rəhbərliyi adından salamlayaraq bildirib ki, Azərbaycan xalqının tarixində və taleyə yüklü məsələlərin həllində müstəsna xidmətləri olan tarixi şəxsiyyətlər, görkəmli siyasət və dövlət adamları çox olub. Belə tarixi şəxsiyyətlər içərisində Azərbaycan xalqının ümumili lideri adını qazanmış görkəmli dövlət xadimi, dünya miqyaslı siyasətçi Heydər Əliyevin xüsusi rolu var. O qeyd edib ki, Ulu Öndər Heydər Əliyev irsinin təbliği və qorunması istiqamətində həyata keçirilən tədbirlər, xüsusi olaraq məktəblər arasında bu kimi tədbirlərin keçirilməsi Heydər Əliyev irsinin daha dərindən öyrənilməsinə bir töhfədir. Tədbirdə Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının sədri Abbas Əliyev, Ulu Öndər Heydər Əliyevin həyat fəaliyyəti, onun idmana qayğısı haqqında nitq söyləyib. Natiq ümumili lider Heydər Əliyevin əsasını qoyduğu siyasi kursa sadiqlik nümayiş etdirilməsini, partiyanın sədri Prezident Cənab İlham Əliyevin uğurlu daxili və xarici siyasət yürütməsini, Azərbaycan gəncliyinə və idmanın inkişafına diqqət və qayğı göstərməsini xüsusilə nəzərə çatdırıb. Daha sonra çıxış edən rayon Gənclər və İdman İdarəsinin rəisi Əsgər Əmrəliyev qeyd edib ki, turnir 9 turdan ibarət olub və İsveçrə sistemi üzrə keçirilib. Turnirdə 5, 8, 10, 12, 14, 16 yaş qrupunda 68 oğlan və qız A və B qruplarında şahmatçı mübarizə aparıb. Qaliblər rayon Gənclər və İdman İdarəsi tərəfindən diplom, medal və kubokla təltif ediliblər. Sonda xatirə şəkilləri çəkdirilib.